Ha, burada bizim məhlədilər. Bax, bu vəziyyətdə görün hər yer qar. Bu da bizim çayımızdır. Daşlığın başının üstündə durmuşam. Bax, Məhəmməd Əmin'in evidir. Allah Məhəmməd Əmin'e rəhmət eləsin. Şavirdinin evidir. Bayram dayı Ziyad dayıgilin evidir. Bu da Xalqverdinin evidir. Ah, kuzeydi. Bak, böyle böyle gedirik. Şimdi buradan da gedirəm. Yine de gedirəm. Yavaş yavaş gedirəm. Buradan gəlirəm. Bu da Telli Xalacının evidir. Məktəb yolumuzdur bura. Ha, bak. Buralar bu vəziyyətdədir. Baxın da görün bizim zəhmətimizi.